Layihənin əsas məqsədi dövlət strateji yol xəritəsinin 7-ci hədəfinə fokuslanaraq ölkənin kənd təsərrüfatı sektorunun gücləndirilməsi işində Azərbaycan hökumətini dəstəkləməkdir. 7-ci hədəfin məqsədləri ətraf mühitin qorunması, təbii ehtiyatlardan davamlı istifadə, iqlim dayanıqlılığının yaradılmasından ibarətdir. Layihənin əsas hədəfi isə kiçik fermerlərdir. Bu layihənin hədəf qrupları kiçik fermerlərdir. Məqsədi isə müasir kənd təsərrüfatında qabaqcıl kənd təsərrüfatı təcrübələrini fermerlərimizə çatdırmaqdır. Biz ilk öncə torpaqları analizdən keçirdik və bu torpaqların strukturuna uyğun olaraq gübrələr və toxumları müəyyənləşdirdik. Kənd təsərrüfatının xüsusilə də toxumçuluğun inkişafı əsas mövqeydə dayanır. Buna görə də daha müasir texnikalardan istifadə olunur. Ənənəvi təsərrüfatçılıqdan fərqli olaraq torpağın hazırlanmasında kötanlardan və digər vasitələrdən istifadə olunurdusa, indi isə minimum becərmə kimi texnologiyalardan istifadə olunur. Bu minimum becərmə texnologiyası ona xidmət edir ki, torpaqda olan canlıların yaşadığı mühiti pozmadan, torpağın keyfiyyət tərkibini dəyişmədən biz orada minimum becərmələr aparırıq. Və bu da öz növbəsində torpağın tərkib xüsusiyyətlərinin dəyişilməməsinə xidmət edir. Kürdəmir Regional Aqrar Elm İnnovasiyalar Mərkəzinin mütəxəssisləri Alman həmkarları ilə birgə fikir və iş mübadiləsi apararaq bu sahədə əldə edilə biləcək ən əlverişli üsul və metodları sınaqdan keçirirlər. Kürdəmir rayonla bir yerdə 100 hektarda əkin sahəsi aparırıq. Demək ki, hal-hazırda biz burada arpa, buğda, çovdar və bir də yaşıl örtük əkmişik. Qeyd edək ki, proqramın əhatə etdiyi sahələrə ekoloji siyasət dialoqu, təhsil və təlim, maarifləndirmə və pilot layihələrin icrası da daxildir. Aqil Əsədov, Nərim İbrahimova, Kürdəmir.